Ey övladları, qul kimi qabağında çalışan ata-analar, həyatını sizə bəxş edən övladların qədir qiymətini bilin. Naşükürlük etməyin. Allah naşükür insanları sevmir. Naşükürlük etməyin. Şükür edin ki, Rəbbim qarşınıza əməli saf, mərhəmətli, gözəl övladlar çıxarıbdır. Bu atalara baxın, nəticə çıxarın. Mən həmişə bir arzum var, özüm üçün deyirəm bunu. Mən Allahdan dilədiyim bircə dilək var, ya Rəbbim. Başqa arzum yoxdur, bir arzum var. Valideynlərimə olan sevgimin 0,1%-ni övladlarımdan arzuluyuram özümə. Allah mənə övladlarımın mənim valideynlərimə olan sevgim və bütün həyatımı həsr etmişəm onlara. 0,1%-ni o üç oğlumda olsun. Bir dənə, ondan sonra xoşbəxt olacaqam.